Yəni deyir, dünyada sizin məqsədləriniz var, hədəfləriniz var özünüzə görə. Siz gəlmişsiniz, çatmışsınız bir məqama, bir mərhələyə. Elə bilirsiniz ki, o hədəfə və o məqsədə çatmışsınız. Amma sizin hədəfiniz, məqsədiniz o deyil yaradılışdan. Sən fərz eləyək ki, biri gəlib, məsələn, yaşayıb, işləyib, qazanıb, evi var, həyəti var, maşını var, dolanışığı var, yeməyi var, içməyi var. Deyir ki, lap belə şükür eləyir Allaha. Deyir, day nə olacaq? Mən dünyada bunlar lazımdır, bunlara da çatmışam. Həzrət deyir ki, yox. Dünyada onlar sənə lazımdır. Amma hədəf o deyir. Sən hədəfi neynəmsən, qarışıq salmışsan. Sən dünyaya gəlməmsən ki, gündəlik ruzu qazanasan. Dünyaya gəlməmsən ki, məsələn, altında daldalanmağa bir dənə ev tikəsən, tək bir dənə. Dünyaya sən gəlmişsən, bunların kölgəsində, yəni bunların nəticəsində böyük hədəfə çatmaqdan ötürü. Sən dünyaya gəlmirsən ki, axirət qazanmaqdan ötürü. Dünya həyatdır, yaşayışdır və innəl axirətə ləhiyəl həyəvan. Elə deyir. Amma əsl həyat axirətdir. Bu müvəqqəti həyat, İmam Hüseyin əleyhissalam deyir ki, bu körpüdür, hazır cəsrun. Bu bir körpüdür. Sizi behiştə keçirdir, bunları da cəhənnəmə keçirdir. Sən dünyaya gəlmirsən, bu körpüdən keçirsən, məqsəd, hədəf axirətdə behiştə getməkdir. Sən bir dənə koma bastırmışsan bu dünyada, bir dənə də kondisioner qoymuşsan, deyirsən, dayı nə olar ya, qışın ataplenisi yayında kondisioneri qutarır da. Amma fikirləşmirsən, axı bu ondan ötürü deyir.